Vətən müharibəsinə həsr olunan rəsmi müsabiqəsi keçirilir. Qarabağ zəfəri adlanan müsabiqə Türkiyə və Azərbaycanın Gənclər Fondunun ortaq layihəsi elan edilib. Mövcud vəziyyətlə əlaqədar müsabiqə onlayn şəkildə aparılır. Müsabiqənin şərtləri çox sadədir. Gənclər Fondunun rəsmi web saytından və sosial media hesablarından məlumat əldə edə bilərlər. Bizim orada müraciət blankını dolduraraq öz rəsmlərini yerləşdirə bilərlər. Bütün gənclərimizi, ümid edirəm ki və bilirəm ki, bütün gənclər Qarabağ zəfərinin fərqli halda təsvir edə bilərlər və rəsmə onu istifa edərlərsə, köçürərlərsə onu bizimlə paylaşarlar. Və birinci, ikinci, üçüncü yerin qalibləri Türkiyə səfər hədiyə olunacaq və digər nominatlar da hədiyə mükafatları təqdim olunacaq. Və pandemiya dönəmi olduğuna görə, biz canlı rəsim sərgisi edə bilmədiyimizə görə bütün rəsimlər Gənclər Fondunun rəsmi web saytında təqdim olunacaq izləyicilərə. Hər iki ölkənin gəncləri üçün müsabiqənin şərtləri və keçirilmə tarixi eynidir. Layihənin məqsədi Qarabağ zəfərini Türkiyə və Azərbaycan gəncinin gözü ilə görmək və hər iki ölkə arasındakı qardaşlıq münasibətlərini daha da möhkəmləndirməkdir. Seçimlərə gəlincə proses peşəkar müsiflər heyəti tərəfindən aparılacaq. A4 formatında rəsimlər təqdim olunacaq. Bir ədəd təqdim edə bilərlər. Daha əvvəl hansısa sərgidə, müsabiqədə iştirak edilmiş rəsimlər istifadə oluna bilməz və eyni zamanda 14-17 yaş arası gənclər Azərbaycan Respublikasının vətəndaşları müraciət edə bilər. 15 dekabr tarixində elan olunub, 24 yanvar tarixinə qədər davam edəcək. Onlayn şəkildə artıq elan olunacaq, qaliblər müəyyən olunacaq. Qarabağ zəfərini təsvir etmək istəyənlər ilə bugündən qeydiyyatdan keçib iştirakçı ola bilərlər. Bu dəfə Azərbaycanın qələbəsindən al-əlvan rənglər danışacaq. Çinarə Vaqif, Orxan Ağazadə, Telesəhər.